Ev şəraitində hazırlanan limonad həm dadlı, həm də sərinləşdirici içkidir. Bunun üçün hər dəfə limon sıxmağa ehtiyac yoxdur. Bir dəfə hazırlayacağınız konsentrat sayəsində istədiyiniz an təzə limonad içə bilərsiniz. Konsentrat üçün ingrediyentlər: portağal, 1 kiloqram limon, 1 kiloqram şəkər, 1 kiloqram. Hazırlanma vaxtı təxminən 20 dəqiqə. Hazırlanma qaydası: əvvəlcə meyvələrin qabığını soyun, sonra kub şəklində doğrayın. Soyulmuş meyvələri şəkərlə birlikdə blenderdə çəkin. Əldə etdiyiniz kütləni süzgəcdən keçirin ki, qabıq və çəyirdəklər tamamilə ayrılsın. Kütləni plastik qaba tökün və bir gecəlik dondurucuya yerləşdirin. Şəkərin miqdarı çox olduğuna görə qarışığı asanlıqla qaşıqla götürmək mümkün olacaq. İstədiyiniz zaman 1-2 qaşıq konsentratı stəkana əlavə edin, üzərinə qazlı və ya adi su tökün, qarışdırın və dadlı, təravətləndirici limonadınız hazırdır.